hepsinden məlumat toplamışıq, ancaq heç birinin heç bir şeydən xəbəri yoxdur. Yəni ki, araşdırmalar da olub polislər tərəfindən, heç bir şey yoxdur. Ayın 10-u günündən, çıxdığı gündən girdiyi yerlərin kameralar var, ondan sonra heç bir görüntü yoxdur. Aha, aydındır. Aytən xanım, biz fasiləsiz olaraq yayımlayacağıq Selinin şəklini. Evdə neçə uşaqdılar ümumiyyətlə, Elnur Məmsov? Tək uşaq, tək, evin tək. Ata var mı? Atası var mı evdə? Neçə vaxtı yoxdur? Yəni ki, atası... Neçə vaxtı yoxdur ata? Atası nə qədər müddətdir yoxdur ayrılır? 3 ildir, artıq 3 ildir yoxdur. Ondan sonra davranışı dəyişib ümumiyyətlə Selində? Ata gedəndən sonra? Eyni davranışlı uşaqdır, yəni atası Çox üzr istəyirəm, atayla münasibətləri necə idi? Bir əlaqələri vardı mı? Tutulmamışdan qabağa kimi əlbəttə ki, öz atası ilə də, yəni nənəsi ilə də, bibisi ilə də çox gözəl, çox əla. Oxumağı necə idi, təhsili necə idi? Təhsili də yaxşı idi, yəni müəllimləri ilə də, polislər də əlaqə saxlayırlar, poçerki də çox əla. Yəni hər şey çox yaxşı idi bu uşağın, dərslərində də hər şey yaxşı idi. Aynı bir moment, necə bir şey. Bu hadisəyə qədər son bir həftə, son 10 gün onun hərəkət və davranışında, ünsiyyətində? Bəli, son bir həftə 10 gün ərzində var idi. Bu çox həyatlanan uşaq idi, çox həddindən artıq deyib gülən. Ancaq son 10 gün ərzində aynı bir moment bunun ağlamağı var idi. Ya məsəl üçün soruşurdum ki, sisi mama qurban nə olub, heç nə demirdim. Amma ki, heç nə yenə də deyib gülməyi ilə, gülüşü ilə bağlayırdı da, yəni belə deyim, o ağladığı şeyin üçün. Ümumən telefonda vaxt çox Çox mu keçirirdi, yəni, çox mu zaman? Bəli, bəli, telefonda vaxt dəhşətli dərəcədə çox keçirdi. Sizin yanınızda yoxsa... Hətta bizim vasitələrimiz onun üstündə daha çox olurdu. Sizin yanınızda olurdu, yoxsa çəkilib tək telefonda zaman keçirirdi? Mənim də yanımda olurdu, telefonda öz otağımda da uzanıb saatlarla vaxt keçirdiyi vaxt olurdu. Dedim, yəni problemimiz ancaq olurdu ki, telefonda çox olurdu. Bir məsələni də qeyd edeyim, ümumiyyətlə biz gün ərzində belə hallarla çox rastlaşırıq. Xüsusən yeni yetmələr bu mərhələni çox çətin keçirirlər. Bugün uşağı tək ailə tərbiyə eləmir. Ailə tərbiyə prosesində böyük rol oynayır, məktəb böyük rol oynayır. Ancaq heç kimə sir deyil ki, bugün biz informasiya əsrində yaşayırıq. Bugün uşaqlar internet üzərindən çoxlu informasiyalar alırlar. Və heç kimə də sir deyil ki, internet üzərindən çoxlu qruplar var. Yeni yetmələrlə bağlı qruplar var. Hansı ki, o yeni yetmələrə müxtəlif, belə deyək də, o ideologiyanı, müxtəlif o düşüncələri təbliğ edir. İstər zərərli vərdiş olsun, istər şantaja məruz qalmaq olsun. Bu hallar olur. Böyük ehtimalla indi ana deyir, 10 gündür belə bir hadisə olmuşdu. Kəş gərək ana zamanında psixologa uşağı götürəydi. Ancaq mən inanmıram ki, belə deyək də, ana bilərəkdən şərait yaratsın. İnsancə ana yolunu bilməyib. Belə hallarda valideynlər xüsusən diqqətli olmalıdırlar. Orada elə məqamlar var ki, yeni yetmə valideyninə deyə bilmir. Bu halda psixoloji dəstək ən vacib bir məqamdır. Ən azından problemi bilirik. Telefonda hansı proqramlar varsa, valideyn onlara da... Bizdə bilirsiniz, o telefon nəzarət eləmək olmur. Mütləq nəzarət olmur. Yəqin ki, biraz da ərköyün də böyüdüb, ata yoxdur deyə. Yəni, bugünkü uşaqlar inanın telefonda bizdən yaxşı istifadə eləməyi bacarırlar. Onlar daha telefonun işlətmə prosesində peşəkardırlar. Bugün... Münasibətlərin şəffaflığından söhbət gedir. Bugün ənənəvi qaydada sən mənim uşağımsan, harada deyərəm, orada oturarsan yanaşması tərbiyə prosesində keçərli deyil. Bugün qarşılıqlı hörmət, dost olmaq lazımdır və oradan məsələyə yanaşmaq lazımdır. Ənənəvi yanaşma keçmir. Adətən valideynini görəndə istərsəm hələ o uşaqlıq həyatından ayrılmayın. Ana gələcək, Nailə xan, bu birinci dəfə zəng vurub. Qo ana özünə gəlsin, ondan sonra efirə də gələcək. Aytan xanım, siz toparlanan kimi, mən ananızın səhhətində olan problemi bilirəm. Allah şəfa versin. Toparlanan kimi gəlin ama, gəlin birlikdə bir axtarışa çıxaq. Mən bir şey səslənərəm buradan valideynlərə, xüsusən yeni yetmə uşaqları olan valideynlərə. Əgər görürlərsə, uşaq telefonda çox zaman keçirir. Əhvalı tez-tez dəyişir, səbəbsiz ağlama var, özünə qapanma var, yeməkdən, yatmağında problem varsa mütləq tədbir görsünlər. Fikirləşməsinlər ki, tutaq ki, keçər bu, düzələr bu, biraz keçsin özünə gələr və yaxud gedim ona hansısa bir paltar alım, əhvalı yaxşı olacaq. Yox, problem varsa, problem anında həll olmalıdır və bunu zamanın axarına buraxmaq olmaz və xüsusən bu cür situasiyalarda ən doğru dəstək məhz o,
psixoloji desteği. O psixoloji desteği olsa problem derinleşir. Sen burada gəl gəl əyləşin burada mikrofonu. Uzatmasınlar zaman. Bir müddət həmin proqram var idi. Bir çox yeniyetmələrdə intihar halları olmuşdu. Və şükür Allah'a o proqramın götürülməsi istiqamətində addımlar atıldı və o getdi. Mən onun adını çəkmək istəmirəm. O dönəmlərdə müxtəlif qruplaşmalar olurdu ki, onlar sırf hədəf qrupu yeniyetmələrdir. İntihara da sürükləyirdilər. Digər davranışlarına da sürükləyirdilər. Hətta onların geyiminə qədər, davranışına bəli, qədər bəli, böyük bəli, bir təsir gücünə malik idilər. Şükür Allah'a bunlar gedib. Bir də əsas bir məsələn qeyd edin. Uşaq onu anasına desəydi, valideyninə desəydi, mən düşünürəm ki, tədbir gözləyəcək. Bugün yeniyetmələr niyə demirlər? Qorxurlar. Bir qismi qorxur ki, əgər deyəcəyəm, mənə cəza verəcəklər. Biz ona görə bunu hər zaman vurguluyuruq ki, valideynlə övlad arasında münasibət şəffaf olmalıdır. Əgər uşağın bir çətinliyi varsa, rahat bir şəkildə valideynlə deməlidir. Və valideyn də iki gündən sonra onu hər dəqiqə ona xatırlatmamalıdır. Mənim. Və uşaqlar ona görə qorxurlar ki, deyir, söz deyirəm, deyir ki, yaxşı, mən bunu sənə keçirəm, 5 gündən sonra, 3 gündən sonra təzdən o sözü mənə qaytarır. Ona görə də deyir, mən çox vaxtı gizlədirəm. Düzdür. Və bir şey də deyim ki, bizim valideynlər uşaqları haqqında yetəri qədər obyektiv məlumata malik deyirlər. Tam razıyam sizə. Oğurluq elətdirirlər. Xüsusi proqramlar var. Nömrəni yazır. Bu nömrə kimin adınadır? Nə cür işarələnir? Bunları çıxarır və məlumat verir. Şantaj edir. Hansı məktəbdə oxuyursan, bu məktəbdə adın budur, soyadın budur. Bu şəkillərin var və s. və ilaxır kimi. Lala xanım, biz gün ərzində yeniyetmələrlə indi çalışırıq da iş prosesində. O qədər yeniyetmələrdə bugün narahatçılıq, istər özünə qapanma olsun, istər depresiya halları olsun, lap evdən uğurluq olsun, valideynə qarşı şiddət göstərən yeniyetmə də var. Sadəcə valideynlər zamanında tədbir görmürlər. Evet. Və valideynlərin bir qismi bunu gizlədir. Bir məqam da var. Uşaq son iki gün taksi ilə gedib gəlirmiş. Ümumiyyətlə, bugün valideyn-övlad münasibəti biz bayaq da qeyd edirdik. Fərqli bir formada tənzimlənir. Bugün heç kimə sirr deyil. Boşanma da var, ailə daxili konflikt də var, zərərli vərdişdən əziyyət çəkən də var. Belə cəza mı olar evlada? O cəza deyil, əlbəttə biz demirik ana düz edib, valideyn düz edib. Məsələ burasındadır ki, bizim valideynlər də, uşaqların özləri də kifayət qədər məlumatlı olmalıdırlar. Yenə də deyirəm, biz bu istiqamətdə nə qədər çox mariflənmə işini aparsaq, bir o qədər də bu problemlərdən sığortalanmış olacaq. O uşaq çöldə qaldı, kim zəmanət verə bilər ki, 2 gün, 3 gün çöldə qalandan sonra o pis bir istiqamətə getməyəcək, hansısa bir qrupun təsirinə düşməyəcək, daha böyük bir problemlər yaranmayacaq, onu kim zəmanət verə bilir? Atasını tapıb əməkdaşlar.